Hər vaxtınız xeyir RTV-nin daimi tamaşaçıları. Biz yenə də RTV maqazini olaraq qarşınızdayıq. Bu həftə də sizin üçün çox maraqlı, çox eksklüziv süjetlər hazırlamışıq. Keçək onların təqdimatına. Onun sana borcu yok. Heç bir borcu yok. Teymur Əminin də mahnısında mənim bek vokallarım var. Öz əyləşkilərimi də bilirəm. Belə bir şey olmayıb. Səsinə qulaq astım doğrudan. Gördüm Gəncədə ən reket budur. İlk biletli konserimi gerçekleştireceğim. Görülen mənzərə xoş değildi. Boğazdayıq, Boğaz mənzərəsindəyik. Azərbaycan estradasında birinciliyi toy səhnəsi müəyyənləşdirir. Kimin toyu daha çoxdursa, birinci də elə odur. Əməkdaşımız Vüqar bu dəfə də maraqlı bir sorğu hazırlayıb. Bəs görəsən Azərbaycan müğənniləri toy səhnəsini daha çox hansı həmkarı ilə bölür? El şənliklərini artıq şou-biznes nümayəndələri olmadan təsəvvür etmək mümkün deyil. Məşhurlara hər gün toy məclislərində çıxışı edən zaman ən çox hansı həmkarları ilə eyni toyda olurlar sualını ünvanladıq. Aldığımız cavablarsa olduqca maraqlıdır. Bilirsiniz hansı müğənni gündəmdədir, yeni mahnılar çıxardı, kliplər çəkir. Təbii ki, insanlar istəyər ki, o müğənnilər onun məclisində olsun. Mən belə başa düşürəm. Rüfət Axundov axırıncı və o çox olmuşam o ilə. El hamı ilə düşürəm. Üzdə olan sənətçilər var, hamı ilə düşürəm. Elçin Şirindən, sonra Nadir Qafarzadədir, Kərim Abbasovdur. Sonra Divan özüdür. Gülay Zeynallı, Günay İbrahimli, Aygün Kazımova və Röya. Ən çox bunlarla tədbirlərdə daha çox olurum. Aygün xanım Kazımova, Röya xanım, Mətanət xanım İskəndəri, Könül xanım Kərimova ilə məclisdə idik. Yenə də təbii ki, şou-biznes xəbərləri ilə və bu mövzu ilə davam edirik. Yadınızdadırsa, bir zamanlar Kristal qrupu var idi. 3 xanımdan ibarət idi. Rəhbəri də Mədinə Malik idi ki, bugün özü də müğənnidir. RTV maqazini suallarını cavablandıran Mədinə xanım çox maraqlı mövzulara toxundu. Əməkdaşımızın suallarını cavablayarkən o, pandemiya dövründə gördüyü gizli işlərdən söz açdı və Kristal qrupunu yenidən qaytararmı, qaytarmazmı? Bax, bu suala da özü cavab verib. Tədbirlərin birində uzun illər Kristal qrupuna rəhbərlik etmiş və son zamanlar artıq solo ifaçı kimi fəaliyyət göstərən Mədinə Maliklə qarşılaşdı. Elə ilk sualımız da onun ifaçılığı ilə bağlı oldu. Mədinə xanım, necə oldu ki, oxumağa başladınız? Kristal qrupunun bek vokalı çox vaxt mən ifa edirdim. Hətta Allah rəhmət eləsin, Teymur Əminin də mahnısında mənim bek vokallarım var. Mədinə xanım hətta pandemiya dövründə qaydaları pozduğunu da etiraf etdi. Pandemiya vaxtı mən bu Şüvəlanda, Mərdəkanda, bu gizlin toylar, nə bilim falan filan nişan mən gedirdim və belə o 2 saatlıq açıldı pandemiyada restoranlar. Elə onda təklif aldım, o vaxtdan da işləyirəm həmin restoranda, artıq 5 ildir. Yenidən Kristal qrupunu bərpa etmək istərdinizmi? Sualına isə Mədinə xanım belə cavab verdi. Qəti, o qədər rahatam, sərbəstəm. Əziyyət xanımlardan ibarət qrup. Özdə məni xəssiyyətdə, ora getmə, bura getmə, onu giymə, bunu giymə. Mənə deyirlər ki, siz niyə onlara müdaxilə edirsiniz? Onlar işdən sonra, işdən öncə. Çünki mənim adım heç kim demir, Vəlini, Əlini tanıyan yoxdur. Deyirlər, Mədinə xanımın qrupasında ifa edir. Mənim adımdır. O qədər onları sıxırdım, o qədər incidirdim. İndi o vaxtı inciyənlər də indi deyirlər ki, nə yaxşı bizi incidiniz, yoxsa bizi kim alardı? Tanınmış müğənni Xuraman Şuşalı da deyəsən həmkarlarının yolunu getməyə başlayıb. İndi sual verəcəksiniz, niyə? Çünki o da ona buna söz atmağa başlayıb. Baxaq. Hicaba keçdikdən sonra Xuraman Şuşalı hər dəfə fərqli baş örtüyü ilə tamaşaçıların qarşısına çıxır. Xuraman xanımdan baş örtüyündə istifadə etdiyi aksesuarların öz əl işi olub-olmadığını soruşduq. Mən bunu hazırlatdırıram, özüm hazırlamıram. Bu geyimlə düşünürəm ki, bundan artıq şey taxmaq lazım deyil. Öz əyləşkilərimi də bilirəm. O hətta bəzi həmkarlarına da söz ataraq onların onun obrazından istifadə etdiyini söylədi. Və bugünkü gündə də mən görürəm ki, yəni artıq
çox müğənnilərimiz, yəni mənim obrazlarımdan istifadə edirlər. Yeni mahnısının söz və musiqi müəllifini sir kimi saxlayan xanım müğənni mahnıdan qısa bir hissə də səsləndirdi. Öpüm üzündən, öpüm gözündən, qollarına qaçaram, ömrünə nur saçaram, desən səni sevirəm, sevincimdən uçaram. Uzun zamanda heç yerdə görünməyən müğənni Kəmalə Qaramollayeva görəsən nəyin peşmançılığını yaşayır? Ən yaxşısı bu suala özü cavab versin. Uzun müddət efirlərdə görünməyən və yenidən şou biznes aləminə qayıdan Kəmalə Qaramollayeva ilə tədbirlərin birində qarşılaşdıq. Onun yeni yaradıcılıq işləri ilə də maraqlandıq. Yenilik gəlir, hə. İndiyə qədər olan, yəni mahnıdır və klipi ilə bərabər çox fərqli bir şey olacaq. Belə bir şey olmayıb. TikToku yeni istifadə etməyə başlayan xanım müğənni bundan peşman olduğunu bildirdi. Hətta onu gözdən salmaq istəyənlərin olduğunu da etiraf etdi. Bir il yoxdur açmışam TikToku. Peşman olmuşam ki, mən illərimi itirdim. O canlı açanda biraz istədilər ki, məni gözdən salsınlar. Ora bəzi insanlar qərəzli şəkildə yazmaqları, amma gördülər ki, mənim tamaşaçılarım onlara hücum eləyir. Ondan sonra elə mənim özümə uyğun, öz ruhuma uyğun tamaşaçılar qaldı orada. Qaramollayeva gözlərindən əməliyyat olunduğunu da bildirib. Gözümdə qrıjalar var idi. Qrıja iki növ olur. Böyüyən və böyüməyən. Məndə böyüyən şiş idi, yəni təhlükəli şiş idi. Sosial şəbəkələrin daha çox aktual olduğu bir dövrdə Azərbaycan müğənniləri klip təqdim etməkdən biraz çəkinirlər. Artıq əvvəlki qədər klip təqdimatları dəbdə deyil. Amma dostumuz Niyam Salami köhnə ənənəsinə sadiq qaldı. Düz 3 dənə mahnısını bir gündə həm dostlarına, həm də media işçilərinə təqdim etdi. Artıq uzun müddətdir ki, şou biznes nümayəndələri klip təqdimatları keçirmirlər. Niyam Salami isə bu sükutu pozaraq 3 yeni klipini və 1 yeni mahnısını təqdim etdi. Biri süni intellektdəndir, Sadiq bəy çəkib. Onu ikisində Xəyal Murtuzov çəkib. Məhəbbət Kazımov, Allah qəni rəhmət eləsin. Onun Meşəbəyini oxumuşdu başqa bir şeydə, muğam üstündə. O muğam üstündə oxuduğunu xoşlayırdım. Allah rəhmət eləsin bizim nazirimizi, sənaye naziri olub, Yavər Camalov. Ona yazılıb bu mahnı, ata mahnısı. Gəncəyə getdim, orada müğənni qız var, Ləman adında. Səsinə qulaq asdım doğrudan. Gördüm Gəncədə ən reket budur. Eldənizlə oxuduğum mahnını böldüm onunla. Nadir Nəqdpulun mahnısıdır, yeni mahnı. 3 yeni mahnı ilə. 4 diyor. Birinə klip çəkdirməmişəm. Biri də mahnıdır. Tanınmış Türkiyəli müğənni Nilufər Azərbaycanda qonaq olub. Bəs heç bilirdiniz ki, Nilufər 53 il sonra ilk dəfə bilet satışı ilə konsertini məhz Azərbaycanda elədi. Nilufər həm də Azərbaycan jurnalistlərinin suallarını da cavabladı. Keçən həftədə paytaxtımız Bakı qonaqlı qaralı günlər yaşadı. Belə ki, Türkiyənin sevilən və tanınmış sənətçilərindən olan Nilufər 53 ildən sonra ilk dəfə biletlə Heydər Əliyev sarayında konsert verib. Azerbaycan'a 3. kez geliyorum. Ancak ilk defa ilk biletli konserimi gerçekleştireceğim. Nilufər xanımdan niyə uzun müddət gözlədiyini və ilk dəfə Bakıda konsert verməsinin səbəbini soruşduq. İnanın ki tamamen arz talep meselesi. Hani bilmiyorum nasıl denir sizin dilinizde ama yani talep edilirse, konser isteği, teklifi getirilirse tabii ki ben de onu değerlendiririm. Avroviziyada iştirak etməsi və Türkiyənin bu yarışmada yer almaması ilə bağlı suallara isə Nilufər xanım belə cavab verdi. O yıllarda çok gençtim. Eurovision maceramız var. Sondan 3. olmuştuk. Türkiye'nin katılmaması bence çok yanlış. Yani Türkiye Eurovision'da yarışmacı göndermeli ve katılmalı. Hər zaman qalmaqal olmayacaq ki, bir dəfə də barışıq olsun. Mətənət İskəndərlinin sonuncu konsertində tanınmış prodüser Asif Kərimov bizim RTV-nin əməkdaşı Vüqarla bir çaxnaşma yaşamışdı. Amma bu detallara heç qayıtmaq istəmirəm, çünki Asif Kərimov böyüklüyünü göstərdi və tədbirlərin birində əməkdaşımızla barışdı. Gözləyirsən 2 dənə kəlmə, sual. Onun sənə borcu yoxdur. Heç bir borcu yoxdur. Heç çəkmə.
Mətanət İskəndərlinin Heydər Əliyev sarayındakı konserti zamanı əməkdaşımız Vüqarla prodüser Asif Kərimov arasında kiçik bir anlaşılmazlıq yaranmışdı. Tədbirlərin birində Asif Kərimov böyüklük göstərərək barışıq əlini uzadaraq bu məsələni dostyanə şəkildə həll edib. Tədbirin sonunda hər iki tərəf gülümsəyərək səmimi söhbət edərək şəkil çəkdiriblər. O mənim yaşı böyük olsa da balaca uşağımdır. O çox hissiyatlıdır. Onu konsertdən öncə başqa bir sual, konsert havalı olar. O zaman görsün ki biz düşmən deyilik. Yəqin ki bu görüntülər sizin də qarşınıza çıxıb. Çox emosional, telli borçalı, verilişlərin birində mahnısı səhv verildiyi üçün ARB televiziyasındakı rejissor otağına hücum eləyib. Biz də istədik ki, bir ARB əməkdaşından bununla bağlı münasibət öyrənək. Və qarşımıza ARB televiziyasının əməkdaşı, həm də tanınmış aparıcı Kazım Sübhan çıxdı və bu məsələyə münasibətini bildirdi. Kazım bəy, bir televiziya işçisi olaraq düşünürəm ki, buradakı qonaqlar arasında bu sualı sizə ünvanlamağım daha çox yerinə düşər. Telli xanım Borçalı. Bir də deyək, bu yaxınlarda sosial şəbəkə görüntüləri belə deyək çıxdı. ARB-nin işçilərinə, yəni jurnalist deyək, işçilərə, prodüser və digər işçilərə bir hücum çəkdi və onlarla sanki bir konfliktdə oldu. Bax, bu məsələyə münasibətinizi bildirmək istərdim ki, sizcə bu nə qədər doğrudur və nə qədər yanlışdır və bir illərin peşəkar aparıcısı kimi fikrinizi bilmək istərdik. Mən özümə söz vermişəm ki, ümumiyyətlə görmədiyim və əgər orada olmamışamsa, o hadisəyə şərh bildirməyim. Amma görülən mənzərə xoş deyildi, görülən mənzərə heç xoş deyildi və ümumiyyətlə efir otağına, yəni məncə ora girmək olmaz, yəni o siz kanalın çox kulisidir, yəni olmaz ora girmək, yəni bu düzgün deyil, bu doğru deyil. Mən düşünürəm ki, qonaq Telli xanım onu qıraqda da o müzakirəni edə bilərdi, amma yenə də deyirəm, tam bilmədiyim üçün səbəblərini, ona görə belə xüsusi bir şərh bildirə bilmirəm, amma orada olan dostlar, mən özüm də ARB-nin aparıcılarındanam, yəni mənə də xoş deyil bizim həmkarlarımıza, bizim dostlarımıza elə yəni yanaşma. Nədənsə bu adı eşidəndə həmişə nostalji yaşayıram. Yəqin ki, bu mediaya gəldiyim ilk günləri xatırlamamla bağlı olur. Çünki təzə-təzə jurnalistikaya başlayanda mənə ən çox dəstək olanlardan biri də çox yaxın dostum, xətrini çox istədiyim jurnalist Şahin Cavadzoy idi. Kimlər gəlib, kimlər keçib Şahinin həyatından, amma gəlin baxaq görək kimlər qalıb. Onun özünün beynində qurduğu bir məqsəd var və onun ardınca gedir. Mən o məqsədinə çatmağı, orada böyük uğur əldə etməyi və o uğurdan xoşbəxt olmağı arzu edirəm Şahinə. Mən Şahini təbrik edirəm. Şahin çox istedadlıdır, çox peşəkar jurnalistdir, televiziya işçisidir. Bu günlərim olay baş verib, Şahin Cavadzoy dünyaya gəlib. Bir çox xoşbəxtəm ki, Şahinin Babiləncinin gözəl günündə çıxış edirəm. Şahini təbrik edirəm. Öpürəm, bağrıma basıram. Ancaq elə insanlara can sağlıq arzu eləmək olar ki, canı sağ olsun ki, elə bu camiyyədə elə insanlar bizə lazımlıdır. Allah verən ömrü Şahinə sağlam canla versin. Çox səmimi, mehriban, savadlı və ağıllı jurnalistdir. Bu can sağlığını ona möhkəm arzulayıram. Həmişə var olsun. Mən ona gözəl həyat arzulayıram, xoşbəxtlik arzulayıram. Arzu edirəm ki, xoş günlərin, xoşbəxt günlərin çox olsun. Onun 45 yaşında iştirak eləyirəm. Bir daha onu təbrik eləyirəm. Arzulayıram ki, hər zaman canım sağlam olsun birinci növbədə. Problemlər olsa həmişə var. Elə qoy o problemlər olsun. Amma Allah Taala bizə güc versin ki, biz onları layiqincə belə atlata bilək, üstündən keçə bilək. Mahnını da fonda aparırım. Bilmirəm, Türkiyədəyəm. Sanki bir operator çəksinə bir boğazdayıq, boğaz mənzərəsindəyik. Dənizin kənarında. Təbii ki, amma ən gözəl şəhər məncə elə Bakıdır, doğma Bakımızdır. Və çox sevinirəm ki, RTV maqazin fərqli bir formatla başlayıb. Çünki belə bilirəm ki, bu məkanda da sizi tez-tez görəcəyik. Paparazzi, kulis arxası, yəni hər şey təbii olacaq. Məncə Vüqarı operator göstərsin. Artıq bu simadan biraz çəkinməyə lazımdır. Gənclərə yer verməyə lazımdır. Mən yaşımı gizlətmirəm, 45 yaş. Ömrün ən gözəl yaşıdır.
Bəlkə də ömrün yarısıdır. Allah sağlıqlı ömür nəsib eləsin. Amin. Sizə də təşəkkür edirəm. Başlar Ruhi xanım olmaqla. Türkan xanıma və sənə, bütün komandanıza uğurlar. Ad günündən bütün ekskluzivlər məhz RTV maqazindədir. Bu həftəlik də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirik. Yeni həftəyə yeni xəbərlərlə gələcəyik.